yalnız Azərbaycanda qəlbi vətən uğrunda döyünən igid mübarizlərimiz var. Yalnız Azərbaycanda. Gülürsən, deyirlər 100% bu narkomandır. Yalnız Azərbaycanda oğlan işçi tələb olunur sözünə çox nadir hallarda rastlaşılır. Yalnız Azərbaycanda pensiya yaşına çatmış qadınlar süpürgəçi işləyirlər. Yalnız Azərbaycanda vanyer olandan sonra maşrab çıxardırsan. Yalnız Azərbaycanda məşhur olmaq üçün yanında bir qız və altında bir niva olmalıdır. Yalnız Azərbaycanda cəmaat işsizlikdən bankalar olan borcunu ödəyə bilmir.